Türkiye'de suda boğularak hayatını itiren 41 yaşlı şəxslə bağlı gözlənilməz hadisə baş verib. Cənazə ailə üzvlərinə təhvil veriləndən sonra cəsədin yuyulması üçün tabut açılıb. Lakin qardaşı cəsədə baxanda heyrətə gəlib. Cəsəd başqa şəxsin olub. Araşdırmalar zamanı məlum olub ki, səhv morqda baş verib. Ailəyə hayatını itirən kimsəsiz şəxsin cəsədi səhvən göndərilib. Ardınca məsələ həll olunub. Ailə üzvləri öz cənazələrinə alıb. Lakin bununla belə onlar kimsəsiz şəxsin cəsədini geri göndərməyib. Kimsəsiz olduğu üçün onu da öz ailə məzarlığında dəfn ediblər. Kaçmazda bıçaqlanma hadisəsi olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, Xaçmaz rayon sakini Nəriman Əsədov mübahisə zəminində həmyerliləri Bilkə Süleymanova və onun oğlu Kamrana bıçaqla xəsarət yetirib. Hadisəni törətdikdən sonra Nəriman Əsədov Xaçmaz rayon polis şöbəsinə könüllü gələrək təslim olub. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır.